Xoş gördük, dəyərli izləyicilər. Reaksiya TV-nin efirində siyasi reaksiyadır. Bugünkü qonağımızı sizə mən biraz fərqli təqdim edəcəm. Çünki onun nə siyasi partiyası yoxdur, nə siyasi təşkilatı yoxdur, nə topu, nə topxanası, nə dəbdəbəli evi, nə də dəbdəbəli bağı yoxdur, nə maşın korteji yoxdur. Onun sadəcə böyük bir Azərbaycanı var. Bugünkü qonağımız isə Azərbaycanın Ayaz Mütəllibovudur. Xoş gördük, Ayaz müəllim. Necə? Şükür edirəm. Allah şükür. Ayaz müəllim, sizə təqdimatım belə oldu ki, adətən, yəni hamı sizin eks-prezident olduğunuzu bilir, amma mən sizi Azərbaycanın dəyəri hesab edirəm. Ona görə də sizi Azərbaycanın Ayaz Mütəllibovu kimi təqdim etdim. Nə olar ki? Dəyərli izləyicilər, mən hər zaman efirdən də bu fikirləri demişəm. Mən düşünürəm ki, Azərbaycanda bir dövlət ənənəsi formalaşmalıdır. Azərbaycana xidmət edən, onun başında duran şəxslər dəyərə çevrilməlidir. Daha onlar digər adamlar, şəxslər, nəm qurumlar tərəfindən müzakirə edilməməlidir. Yəni, toxunulmaz bir dəyər olmalıdır. Bunu da həmin insanın özü qazanmalıdır. Mən düşünürəm ki, mən Ayaz müəllim haqqında dəfələrlə efirdən danışmışam. Bu dəyəri Ayaz müəllim qazana bilib və özünü Azərbaycanın dəyərinə çevirə bilib. Ayaz müəllim, bir daha sizə təşəkkür edirəm ki, bu vaxt bizə vaxt ayırdınız Reaksiya TV-yə, mənə vaxt ayırdınız, xahişimi qəbul etdiniz ki, biz söhbət edək. Biz sizinlə bugün keçmişdən danışmayacağıq, çünki artıq keçmiş keçmişdə qalıb. Biz təbii ki, keçmişdən nəticələr çıxartmalıyıq növbəti gələcəyimiz üçün, amma bizə əsasən bugünümüz maraqlıdır. Siz Azərbaycanın bugününü necə xarakterizə edirsiniz, necə görürsünüz? Bir mənalı olaraq buna qiymət vermək bir balaca çətindir, çünki istər-istəməz tarixdən danışmalı olacaq. Tarixi də nəzər çəkməsək, onda tam məlumatı ola bilmərik, gələcəyimizi görə bilmərik. Söhbət bundan gedir. Mənim payıma çox mürəkkəb bir devir düşdü. Elə bir devir ki, o həll edici, tali yüklü məsələlərə məcburiyyət qarşısında baxan bir devr idi və bu ki, paymayan üzərimə düşdü, mən həm qürur hissiyyəti keçirdirdim, həm də ki, həyəcanlıqda keçirdim, çünki çox məsul vəzifəli məsələlər durmuşdular qarşımızda və bu məsələlərin nöqtəsindən o qədər də dinc keçmək mümkün deyildi. Əksinə deyim, bugünkü gündən yaxın keçmişə nəzər tutsaq, həmən o vaxtı ilə dəbdəbəli insanlar ki, qarşı duran məqsədlərə qulluq etmək vaxtına düşdükləri elə bir məndə, özümdə ehtiyat hissiyyəti yaratmışdı ki, daimi mən diqqət mərkəzində idim və həyəcan keçirirdim. Çünki qeyri-adi məsələ deyildi, Azərbaycanın tarixi həll olunurdu. Bunu lazımı qədər qarşılamaq da lazım idi, yola da salmaq lazımdı, lazım gəlirdi. Ancaq əsrlər olsun ki, bugünkü gündən, bu yaxında qutaran günlərlə arasında, aralarında böyük fərq olsa da, oxşarlığı çoxdur. Çoxdur, doğrudan, həqiqətən də çoxdur. Nə də görürsünüz oxşarlığı, Ayaz müəllim? Nədir bu oxşarlığı? Bilirsiniz, yeni bir tarixə nəzər çəkib, onun əgər əsiqlərini qəbul edib, irəli sürmək, irəli sürmək bir balaca ki, keçmişin yada salıram, istər-istəməz həyəcan keçirirəm. İndinin özündə də oxşarlıq çoxdur və bunu biz eşitməliyik və bir-birimizə tövsiyə etməliyik, yaxın
hadisələrə qiymət verir, təklif etməliyik. Azərbaycanın payına həmişə çətin məqamlar düşübdür. İndin özündə də elə məqamlar çoxdur. Bunlardan səfərbər olaraq yaxşı istifadə etmək olar. Həm də əngələ düşə bilərik. Bu fərqliyini biz tutmalıyıq və hazır olmalıyıq. Deyək, Azərbaycanın indiki inkişafı gözümüzün qabağındadır. Bizim belə bir imkanımız yox idi vaxtıyla. Ona görə əziyyət çəkirdik və eyni zamanda çıxış yolu axtardıq. Elə bir ki, çabalayırdıq. Çalışmalıyıq ki, bizimizə gələn devirdə belə vəziyyətə düşməyək. Çünki indinin özündə dünya mürəkkəb bir fəslini keçirir və bunu biz bilməliyik və görməliyik. Ayaz müəllim, deyirsiniz ki, mürəkkəb bir vaxtdayıq və kifayət qədər də sizin vaxtınızla bu vaxt oxşarlıqları var. Eyni zamanda bu günlərdə bilirsiniz ki, iqtidar müxalifət görüşü adı verdilər. Əslində, bu görüş deyildi. Bu, dəyirmi masaydı, Ana Vətən Partiyası tərəfindən təşkil olunmuşdu. Həm də mən bunu iqtidar müxalifət görüşü kimi təsəvvür edə bilmirəm. Niyə təsəvvür edə bilmirəm? İndi mən bunu sizə deyəcəm. Ona görə təsəvvür edə bilmirəm ki, mən Azərbaycanda ilk dəfə iqtidar müxalifət diyaloğunu məhz tarixdən, köhnə kadrlardan sizin vaxtınızda görmüşəm. Mən belə təsəvvür edirəm ki, iqtidar müxalifət görüşü məhz elə olmalı idi, onun təməlini siz qoymuşdunuz. Beynəlxalq görüşlərinizdə, sağınızda, solunuzda müxalifət liderləri hansı ki, sizə qarşı mübarizə aparırdılar. Və hətta hakimiyyətinizi belə bölüşmüşdünüz müxalifətçilərlə. Bəli. Amma bu günləri, misal üçün, iqtidar partiyasından bir nəfər gəlib oturur, müxalifətin də bir 10-15 partiyası gəlib oturur. Mən bunu iqtidar müxalifət görüşü kimi təsəvvür edə bilmirəm. Ayaz müəllim, bu ölkədə iqtidar müxalifət görüşünü, birgə fəaliyyətinin, diyaloğunun təməlini mən sizdən görmüşəm. Bəlkə səhv edirəm, mənim yaşım çatmır. Yox, səhv eləmirsiniz. Bəs indi niyə bu yoxdur? Bax, siz, mən əvvəldə qeyd etdim, sizin siyasi partiyanız yoxdur, təşkilatınız yoxdur, heç nəyiniz yoxdur sizin və dəfələrlə də biz sizinlə yəni, münasibətlərimiz var. Həmişə də demişsiniz ki, mənim heç bir siyasi iddiam yoxdur. Yəni, bundan sonra nə prezident olmaq istəmirəm, nə deputat olmaq istəmirəm. Yəni, heç bir siyasi iddianız yoxdur, Ayaz müəllim. Amma siz bu ölkənin birinci prezidenti olmuşsunuz. Mən bunu bir ictimaiyyət nümayəndəsi kimi deyirəm sizə. Bilmirəm, necə qəbul edirsiniz, necə düşünərsiniz. Amma bütün hallarda sizin bu vətənə, bu ölkəyə borcunuz hələ də qalır. Bəlkə də Allah sizə uzun ömür versin. Bəlkə də siz bu ölkə üçün son missiyanızı həyata keçirməlisiniz. Bunun üçün də, bax, bu ölkənin bu vəziyyətində ki, söyüş müxalifəti yaranıb, hərəsi bir söyüş söyür, bir şey edir, nə bilim, aləm bir-birinə qarşı. İndinin özündə də oxşarlıq çoxdur və bunu biz eşitməliyik və bir-birimizə tövsiyə etməliyik, yaxın hadisələrə qiymət verir, təklif etməliyik. Azərbaycanın payına həmişə çətin məqamlar düşübdür. İndin özündə də elə məqamlar çoxdur. Bunlardan səfərbər olaraq yaxşı istifadə etmək olar. Həm də əngələ düşə bilərik. Bu fərqliyini biz tutmalıyıq və hazır olmalıyıq. Deyək, Azərbaycanın indiki inkişafı gözümüzün qabağındadır. Bizim belə bir imkanımız yox idi vaxtıyla. Ona görə əziyyət çəkirdik və eyni zamanda çıxış yolu axtardıq. Elə bir ki, çabalayırdıq. Çalışmalıyıq ki,
müxalifət iqtidara düşməndir, iqtidar müxalifətə düşməndir. Hətta belə bir fikirlər var ki, Azərbaycanda ən böyük problem Qarabağ deyil, Azərbaycan hakimiyyətidir. Bax, bu vaxtda bəlkə siz bir axsaqqallıq edəsiniz, bir misiya irəli sürəsiniz, bu barışçı mövqeyiniz, hansı ki bunu siz başlamışsınız axı 90-cı illərin əvvəllərində, bu barışçı mövqeyini. Barışçı mövqeyini indiyin özündə də mən üstün saxlayıram hər şeydən, çünki onsuz çəkinə bilmərik. Hələ ki, bizim misiyamız var və bu misiyanı biz doldurmamışıq. Real söhbətlərlə, təkliflərlə bu hələ gələcəyin məsələsidir. Ancaq bu gələcəyin konturları da indi də görükür. O konturlara qiymət vermək lazımdır. Elə ki, xalqın, ola belə etiraz potensialı bu şey emməsin, yönəldilsin, deməli, müsbət xallara, yaradıcılıqla məşğul olan qüvvələrə, bu anlayışı qəbul edən günlərə. Bu baxımdan mən bir tərəfdən xoşbaxtım ki, mənim payıma belə çətin devir düşüb. Digər tərəfdən də əziyyətli olubdur, istirablı olubdur bizim həyatımız. Tövlükdə, aləmizdə də, ətrafımızda da. İndiyin özündə də görürsən ki, mənə nalayıq söhbətlərə əl atılır. Bayaq dediyiniz kimi, yaraşman hal deyil bizim üçün, sözsüz, şübhəsiz. Ona görə elə bir istiqamətimizi götürməliyik ki, biabır olmayaq. Biz mənəvi krizisə düşmüşük, mənəvi dəyərlərin krizisində düşmüşük. Bundan heç cür biz çəkinə bilmərik. Bizim bugünkü günümüzdür, sabahki günümüzdür. Buna real şəkildə biz qiymət verməliyik və nəticə çıxarmalıyıq. Ona görə səsimizi qaldırmalıyıq. Təkcə məndən söhbət gedir. Mən məmnuniyyətlə mənim payıma düşən lazım gəlsə, problemlərin həlli ilə mən məşğul ola bilərəm. Təkliflərimi də irəli sürə bilərəm. Ancaq bir tövbədə söhbət millətdən gedməlidir. Təkdük adamlardan yox. Kimin ixtiyarı var, meyli var, gəlsin, qoşulsun saf qüvvələrə, kimin yox. Onsuz da keçinlər, belə şeylər olmamalıdır. Onsuz əhəmiyyətli məqamları biz unuda bilərik. Əlbəttə ki, mən müsbət baxıram son günlərdə keçirilən diyaloqa və halbuki bu diyaloqda mötəbər adamlar iştirak edir və artıq eləyirlər də möhtəşəm bir səviyyədə yığıncaq aparıldı. Yığıncaqda təkcə iqtidarın nümayəndələri yox. Cəmiyyətin müxtəlif deməli qeyri-hökumət təşkilatları var idi, jurnalistlər var idi. Bəli, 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 bəli. İndi nə demək olar? Çox təhlükəli vəziyyətdəyik biz, sözün doğrusu. Azərbaycan çətin bir devir keçirir. Baxmayaraq ki, ətrafımız yaxşıdır, xoşa gələndir. Xoşa gələn deyəndə ki, qədrin bilməliyik. Görülən işləri doğrudan da mən bir növ baxıldıq da çəkirəm. İndiki günə baxanda, çünki keçmişdə bizim belə imkanımız yox idi. Nə ordumuz var idi, nə bir başqa imkanlarımız var idi. Ona görə bunu qoyub, buna toxunmadan
elə bir yerə əhləşə qoymalıyıq ki, həm keçmişin bəhrəsini əziz tutaq, həm də ki, öz indiki həyəcanlıqda keçirilən vəziyyətimizi nəzərdə tutaq. Bu, qeyri-adi bir toplantıdır. Mən həqiqi mənada belə komplimentar olmasına görə işlətmirəm bu söhbətləri. Həqiqi mənada böyük işlər görülüb. Əslində, baza yaradılıbdır. Bu işlərin bazası yaradılıb. Kim nə deyir desin, ancaq Azərbaycanın bu illər boyu inkişafı bizim yaxın gələcəyimizin zəmini qoyur. Bunu biz anlamalıyıq. Bu bizim dəyərimizdir və bu dəyərləri əziz tutmalıyıq. O ki, qaldı müxtəlif insanların sərt danışmağına gələndə mən bunun tərəfdarı deyiləm. Azərbaycan millətinə söyüş heç zaman yaraşıq vermir və bu illərdə keçirilən, son illərdə keçirilən deməli bu cür texnologiyalardan biz həmişə uzaq olmuşuq və fərəhlənmişik. Kişilik əlamətidir. İnsan qadını əl qaldırmaz. Bu müqəddəs bir şeydir bizim üçün və beləlikdə olmalıdır. Eyni zamanda biz özümüzü biabır eləyə bilmərik. Amma bugün Ayaz müəllim, Azərbaycan qadınına belə dil uzada bilirlər, söyüş söyə bilirlər, təhqir edə bilirlər. Bax, çox maraqlı bir şey dediniz ki, Azərbaycan kişisi Azərbaycan qadınına əl qaldıra bilməz. Amma bugün qaldırırlar Ayaz müəllim. Nədir bu? Milləti nə dəyişdi belə? Nə baş verdi? Elə qüvvələr var ki, yaranmış vəziyyətdən həzz alıb, özlərini naməlum və xoşa gəlməyən səviyyədə aparırlar. Onların arxasında da müəyyən qüvvələr var. Bu qüvvələrin marağı odur ki, bu məmləkətə sahib çıxmaq. Budur başlıca vəzifə. Qarabağ deyə, Qarabağın adını çəkə-çəkə, Qarabağ uğrunda mübarizə apardığımıza baxmayaraq, biz heç nə yarada bilmədik. Harada Qarabağ? Haradadır? Deməli, aldandırıcı bir vəziyyət yaranıb da, kimsə ağzı dolu nədənsə danışır, ancaq arxasında durmur. Ayaz müəllim, bu bilirsiniz nəyə bənzəyir, mən biraz araşdırmışam. Vaxt var idi, sizi hakimiyyətdən uzaqlaşdırdılar ki, əsas problem Azərbaycan hakimiyyəti də əsas problem Ayaz Mütəllibovdur və torpaqlarımız əldən getdi. Həli. Amma siz hakimiyyətdən gedəndən heç 2-3 həftə sonra artıq o adamlar yox idi, o küçələrdə o adamlar yox idi, hansı ki sizi uzaqlaşdırmaq üçün çıxmışdılar küçələrə, onları hakimiyyətə gətirmişdilər. Sonra arxalarından elə bir çəkildi o adamlar. Çox az vaxt keçdi. Bəli, bəli, elədir. Mənə belə gəlir ki, siz oxşarlıq deyərkən bunu nəzərdə tuturdunuz. Bunu da nəzərdə tutmuşam, bəli. Ayaz müəllim, sizə, bax, mən çox arzu edərdim, mən öz verilişimdən bunu demişəm izləyicilərimizə, ki, çox arzu edərdim ki, siz də o tədbirdə iştirak edərdiniz, bir axsaqqal kimi, bir Azərbaycan eks-prezidenti kimi, hər iki tərəfin eşidəcəyi şəxs kimi. Sizə bildiyim qədərindən oradan heç bir dəvət gəlməmişdi. Yox. İndi Ayaz müəllim, bax, mən yenə deyirəm, mən bir ictimaiyyət nümayəndəsi kimi öz verilişimdə bunu mən demişəm. Və bir daha da sizin özünüzə efir vasitəsilə, bax, bu izləyicilərin yanında mən sizə müraciət edirəm, bir ictimaiyyət nümayəndəsi kimi ki, Ayaz müəllim, sizə müraciət olunarsa, bu barışdırıcı missiyanı həyata keçirərsinizmi? Şübhəsiz. Bu mənim yeganə bir borcumdur, mənim payıma qalan borcudur. Mən borcun
öhdəsindən gəlmək belə bir şərəfli missiyə hazıram. Qazandığım nüfuza görə, təcrübəyə görə hazıram. Və mən naz qəmzə etsəm, düz başa düşməzdir məni. Ayaz mənim, bu sizin Azərbaycana borcunuzdur. Bu Azərbaycanın sizə borcudur. Mən ona görə əvvəldə dedim ki, Azərbaycanın Ayaz Mütəllibi bu. Yəni siz bu xalqa məxsussuz, bu dövlətə məxsussuz. Və dəyərli izləyicilər, Ayaz müəllimlə bağlı çox çaşdırıcı məqamlara toxunurlar. Mən burdan istəyirəm bu məsələyə aydınlıq gətirim və bildirim ki, Ayaz müəllim hansısa hakimiyyəti, hansısa şəxsləri, kimləri, şəxsləri müdafiə etmir. Ayaz müəllim Azərbaycan dövlətinin ayaqda qalması üçün, Azərbaycan dövlətinin var olması üçün, bizim üçrəngli bayrağımızın dünya durduqca dalğalanması üçün deyir ki, mən bu mənim payıma qalan son barışdırıcı mövqeyindən çıxış eləyə bilərəm. Ayaz mənim, düz başa düşdüm mən sizə. Yəni, Azərbaycan dövlətinin varlığı üçün sizdən də xahiş edirəm hər birinizdən ki, bu məsələdə düzgün anlayasınız. Çünki Ayaz müəllimin çox vaxtı mən baxmışam fikirlərini kontekstdən çıxardıb, onu başqa səmtlərə çəkmək istəyirlər. Amma Ayaz müəllim bu dövlətə məhz, sizə məxsusdur, bax sizə, siz ki izləyirsiniz abi bizi, bax sizə məxsusdur, bizə məxsusdur, bu dövlətindir, bu dövlətin dəyəridir, bu ölkənindir. Ona görə də bizim hər birimizin əsas tələbimiz, istəyimiz olmalıdır. Mən ona görə, bax, sizin sözünüzü gəldim Ayaz müəllimə burada bildirdim ki, Ayaz müəllim, sizə müraciət olarsa və yaxud da özünüz bir təşəbbüslə çıxış edərək bu küsülü əlləri birləşdirməyi edərsinizmi? Əlbəttə ki, əlbəttə ki, şərəflə edərəm və belə qalsa mənim hələ keçmişdən qalan problemlər bununla götürülə bilər. Və mən bir xoşbaxt həyatın axırıncı məqamlarını keçirdə bilərəm. Yox, axır deyil, Ayaz mənim. Ömür elə qabaqdadır. Bizim sizə çox ehtiyacımız var. Nə axır? Axır hələ çox var. Allah sizə uzun ömür versin. Mən indi heyslənirəm ki, indinin özündə də mənim dediklərimə inandırıcı olmurlar həm vətənlərim. Elə Ayaz Mütəllibovun kürsüyə göz tikməyindən söhbət aparırlar. Arxasında kimlər var? Ay, Moskva belə getdi, Moskva belə gəldi. Bu cür bizə layiq olmayan iftiralarla davranmaq mümkün deyil. Əyibdir sözün doğrusu. Mən vaxtilə özümə dedim, prezidentliyimin ilk günlərində düşmüşdü bu söhbət. Öz-özümdən diyaloğa çıxdım. Sən düşünmürsən mi, axıraca sənin gələcəyin nə ola bilər? Mən dedim ki, bu mənim qərarımdır. Mən xidmət etməliyim xalqıma. Zindrolun sözü söhbət deyil. Ürəkdən gələn söhbətlərdir. Və mən avtoritar deyilən rejimi çox yaxşı bilirəm. Demokratiyanın məhdudluğunu çox qəbul edirəm və deyirəm ki, mən bunları görmüşəm. Mənim sənədlərimə baxsanız, o zamanki sənədlərimə dəhşətə gələrsiniz. Hansı idarələrlə, güc idarələrlə deyək, mən rastlaşmışam. Cavan adam olaraq, ancaq mərd-mərd yana qabağa getmişəm ki, öldü var, dövdü yoxdur. Bu bizim qalan olan borcumuzu bunu yerinə yetirməliyik mütləq. Və dedim, arxada çalış, bu yolu şərəflə keçir desən. Çox böyük məsuliyyət var. Mən açıq dedim, mənim taleyim naməlum idi. Və bilə-bilə bu yola çıxdınız? Bəli. Mən inandırmaq istədim ki, məndən çəkinməyiz. Mən nə Moskvaya, nə kiməsə, nə başqa bir dövlətlərə arxayınam. Nə mənim yaxşı tanışlarım var, ya mənim sevimli adamlarım var, hörmət etdiyim adamlarım var.
Mən düpbədüz gedərək işinə məşğul olmuşam. Azərbaycanı müdafiə etmişəm. Misal üçün, Moskvada məmurlarla mən işləmişəm. O zamanki də esir zamanı idi. Mənlə tayfiş olan adamlar deyirdilər ki, arxadan. Он очень дерзкий, мен үшін. Мен дерзкий олмамағым үшін не лазым еді? Лазым еді, Қарабақ мәселелеріне бір яна қалым, мәшгіл олмайым, өз іштерімден мәшгіл олым. Дүния беш күндің бұны дейерек, өзіме қал қазаным, вәсайра, вәсайра. Мен бұларын ешбірін елемедім. Мен хидмет еттім. Və bir məqamda gördüm ki, eşitdiyimə görə, tək qalmışam. Bakını tərk edəndə mənim cibimdən 1-2 manat pulu var idi. Prezident olaraq? Bəli. Dəhşət. Buna baxmayaraq, mən acı yox, ancaq düşüncəli bir mənada sözümü deyirdim. Misal üçün, 28-ci partiya qurultayında, Komünist Partiyasında danışıram. Tantaraqlı bir vəziyyətdə delegatlar zalda oturaraq, canfaşanlıqla danışan zamanda mən hiddətləndirirdim. Hiddətlə qarşılayırdım bu oturacaqlarda keyfdən danışan adamlara, delegatlara da. Deyirdim, axı, mən bu adamlara necə anlatırım ki, bunlar yanlış yoldadırlar, bu yolun gələcəyi xata olacaq, xalif xata olacaq. Nə deyim bunlara? Oturub o zalda sasika yeməklə iş düzəlmir axı. Və ona görə çıxışımda mən tarixdə olmayan, Komünist Partiyasının tarixində olmayan çıxışla söhbətimi yekunlaşdırdım və mən dediyim anda mənə söz veriləndə mən elə bir çıxış elədim ki, Qarbaçovun yanaqları qıpqırmızı qalmış. Komünist Partiyasının vaxtında aşkarlıq, yeni siyasət, iqtisadi böhranlıqdan çıxmaq üçün müəyyən tədbirlər. Bunların hamısını mən ciddi şəkildə qoyurdu mərkəzin qabağında, mərkəzi qulluq edənlərin qarşılarında. Bir gün Qarbaçova mən dedim, təklikdə idik. Dedim, siz nə istəyirsiniz? Biz nə etməliyik? Mən görürəm ki, siz ya zəifsiniz, ya da ki, o da oxşatdırmaq istəməzdim sizi. Bir yanələyə meyil etmişiz, vecimə də qalmayır. Вы скажите, что вы хотите, мы тоже определимся. А зачем издеваться над нашим народом? Ты знаешь, я понимаю, что тебе тяжело, но если мне еще тяжелее, чем тебе, имей в виду, что это я. А зачем вам должно быть тяжело? У вас есть рука и долг перед народом. И в том и другом случае вы обязаны принять меры и ликвидировать вот эту разноголосицу. Если у вас решимости не хватает, я готов постоять за правое дело и говорю вам, объявите народу, что вы хотите. А если вы ничего не хотите, имейте в виду, что это страшное преступление перед народом, который проливает кровь. И азербайджанцы, и армяне. Это недопустимо. Это предательство национальных интересов. Мы только-только вышли
из национальных интересов на улицу. Ты знаешь, если я тебе скажу, ты не обижайся, пожалуйста. Я учту твои замечания. Но мне очень тяжело. Ну скажите, что вам надо. Я считаю, что вам не тяжело. Вы должны защитить перестройку, демократизацию. Мы до этого здесь собрались. Прошлое ушло в историю. А о сегодняшнем дне не надо говорить, а о завтрашнем дне говорить. Недооценивать это нельзя. Hele ifadelerle yerine oturturduk ancak bilirdim ki bu görüşmal vəzifənin öhdəsində gələ bilməyəcək. Ayaz mənim, çox maraqlı bir məqama toxundunuz. Deyirsiniz ki, o vaxtı mənə deyirdilər Rusiyanın adamıdır. Məntiqlə fikirləşəndə və bunu 2019-cu ildə düşünəndə ki, Rusiyanın adamı olsaydı siz o vəzifədən devrilə bilməzdiniz. Bəli. Moskva ilə o zaman iki mənalı söhbətlər aparılırdı. Bizimkilər, bizim demokratik xalq hərəkatının nümayəndələri məni Moskvanın qarşısında tənqid edirdilər, təhqir edirdilər bəzi hallarda. Ancaq eyni zamanda Moskvanın Qafqaz bölgəsində rolunu etiraf edirdilər. Və deyirdilər, açıq deyirdilər, mən dindirirdim bunları. Deyirdilər ki, Moskvası seçimi ola bilməz. Təkcə fərq ondan ibarət olub ki, Moskvanı deyəndə məyan adamlar Qarbaçovu nəzərdə tuturdular. Başqaları isə, xalq cəbhəsindən deyirəm mən, başqaları isə Yeltsindir. Bu idi fərq. Və hətta mən bildiyim qədər mən köhnə kadrlarda Yeltsindən görüşünüzdə belə müxalifətçiləri gətirib oturtmuşdunuz ki, bəli. Yəni nə danışığımız varsa baxın. Mənə dedi o zaman Yeltsin bir balaca narazılığı var idi tədbirlərin gedişatında. Я говорю, Борис Николаевич, я имею долг перед своим народом и в вопросах национальной гордости и нашего права. Я заявляю вам, что я вместе с моим народом. Вы извините за резкость, но это так. Другого подхода быть не может. Поэтому мы их посадили вот здесь, чтобы знать, что в Азербайджане есть оппозиция, которая имеет свою точку зрения, из которой мы работаем. Вот так. Dəyərli izləyicilər, bu yerdə hər birinizdən xahiş edirəm ki, Azərbaycanda hadisələrə milli reaksiya verən internet televiziyası olan Reaksiya TV-yə dəstək olmaq üçün baxın, bu yayımımızı bir dəfə bəyənin, paylaşın və kanalımıza abunə deyilsinizsə, bu yayımın altında qırmızı fonda abunə ol sözünü görürsünüzsə, üzərinə vuraraq bizə dəstək ola bilərsiniz. Ayaz müəllim, demədiyiniz, təbii ki, bilirəm, çox sözləriniz var. Amma mən birincisi buradan izləyicilərimizin qarşısında sizdən xahiş edirəm ki, qarşıdan 20 noyabr gəlir, sonra dekabr. Bu tarixlərdə də bizə Reaksiya TV-yə vaxt ayırasınız. Biz o məsələlərdən də sizinlə danışaq. Amma bugün üçün demək istədiyiniz hansı söz qaldısa buyurun. Yox, kifayət qədər sözüm dedim. Əlaqsız mənim yarancılığa vadar edin. Söhbətləri səsləndirdim. Və çox güman ki, bizim şuurlu adamlarımız, bizi anabacılarımız bu təhqir aləmində, təhqir qarşısında qalmayacaqlar və tezliklə bu məsələlər öz yerini tutacaqlar. Çünki biz heç cür anlatdıra bilmərik xalqımızı ki, bu məqbuldur, bu cür davranış
Yani lazımdır, heç yerə lazımdır. Küstürür milləti, küstürür. Bizim cavanlarımız var, onlar kimə inanmalıdır indi? Bəli, müxtəlif çətinliklərimiz var. İqtisadi məsələlərdə də çətinliklərimiz var. Bu iqtidar səviyyəsində nöqsanlara yol verilir. Bu da var. Biz bunların özünü çıxartmalıyıq meydana, açıq surətdə deməliyik ki, altdan-altdan bizə zərbə vurulmasın, öz adamlarımızın adından. Və güman edirəm ki, bu da beləcə olacaq. Ancaq bu bir müddətli söhbət deyil. Bunun üzərində işləmək lazımdır. Ciddi işləmək lazımdır. Ona görə aparılan tədbirlərin misal üçün yeni yap partiyasının və Ana Vətən Partiyasının təşəbbüsləri bəyənilir və belə də olmalıdır. Ardıcıllıqla aparılmalıdır ki, bu bir növbəti kampaniya olmasın. Çox ciddi məqama toxunubdur. Bu məqamdan biz qardaş qırğınına imkan verməməliyik və çıxmalıyıq. Heç kimi xalqın qəzəbi ilə oynaya bilməz. Bu inkar olunmaz bir kəlamdır, necə deyirlər. Biz buna yol verməməliyik, həqiqi mənada. Evimizdə, obamızda çətinliklərə dözərik. Xalqımız dözümlü xalqdır, hürmətli xalqdır. Xalqımıza arxalanmaq olar. Acayəsizlər olsun ki, bəzi xallarda elə bir adamlar çıxırlar meydana ki, adam həcalət çəkir, sözündə olursun. Çox sağ olun, Ayaz bəyim. Ödəyə bildim marağınızı bir balaca. Əlbəttə, əlbəttə. Təşəkkür edirəm sizə, minnətdaram. Çox sağ olun. Belə dəyərli izləyicilər, Reaksiya TV-nin efirində siyasi reaksiya idi. Qonağımız Azərbaycan eks-prezidenti Ayaz Mütəllibov idi. Və biz də hər zaman demişik ki, biz ac da qala bilərik, biz susuz da qala bilərik. Amma biz vətənsiz qala bilmərik, biz dövlətsiz qala bilmərik, biz bayraqsız qala bilmərik ki, biz bunun üçün qanlar tökmüşük, bu torpaq qanla qarışıbdır. Buna görə də biz hər zaman deməliyik, Azərbaycan naminə deməliyik, hər şey Azərbaycan üçün deməliyik və millət olaraq düşmən yox, mehriban olmalıyıq. Sağ olun, sağlıqla qalın. Çox yormadıq sizi, Ayaz müəllim. Yox, mən yordum sizi. Yox, estağfurullah. Kal idim. 190 təzik. Allah kömək olsun. Gözlüyün mü, Ayaz müəllim? Yox, bən deyil. Biz gözləyə bilərdik, problem deyil. Ümid varam ki, biz hələ görüşəcəyik yolda. Əlbəttə, görüşəcəyik, əlbəttə. Allah sizə uzun ömür, can sağlıq. Mən birinci növbədə, mən xatırlayıram, xatırladığım qədər də səsləndirirəm fikirlərimi və bəzi halda demək yox, adətən xeyri söhbətdə baş verir və insaniyyəti qabaqda qoymuyor. Bu doğruya istiqamətləndirsək öz səylərimizi, əmin ola bilərik ki, xalqımız mürbətli xalq olaraq bizi başa düşərimizdə dəstək olar.